Mən Baxşəliyev Rəşidin anasıyam, Aprel şəhidin. Mənim hal-hazırda evimizə yağış yağanda evə tökülürdü. Getdim, prezident aparatından mənə nazirlikdən fərman verdilər. Getdim, Qasınkomun sədri Rövşən Rzayevin qəbulunda oldum. Rövşən Rzayevin qəbulunda olan vaxtlarında məni qəbula salmırdılar. Hər zaman gedirim, həmişəki kimi bir söz deyib məni yola salırdılar, qayıdıb gəlirdim. Gəlib evə çatanda yenə eyni vəziyyət, bir ay belə bir vəziyyətlə getdim, gəldim. Axırda mənə sözləri bu oldu ki, bir gün nəhayət ki, məni saldılar Rövşən Rzayevin qəbuluna. Rövşən Rzayevlə görüşdüm. Görüşəndə Rövşən Rzayev mənə dedi ki, sənin evində nə lazım? Dedim, mənim evimin təmiri, bəs evim bu vəziyyətdədir. Dedi ki, bəs onda təmirə başlayır. Təmiri gəldilər, gördüyünüz qaydada təmir elədilər. Yəni, təmir deyəndə başqa heç nə, patolog sökülmədi elə. Bir aboy çəkildi üzdən də, yəni elə nə deyilər, göz qabağındadır. Bu işlər görülüb mənə. İşlə görüləndən sonra getdim bir də Rövşən müəllimin qəbuluna ki, Rövşən müəllim, bəs mənə söz verdiniz ki, evin içinin mebelləri alınacaq, qoyulacaq, prezidentin verdiyi fərmanlar. Mənə qayıtdı ki, bəli, alınacaq, qoyulacaq, yataq dəsti, qonaq dəsti. Mən də dedim ki, dəfə-dəfə deyirim özünə ki, Rövşən müəllim, mənə mebel başqa heç nə istəmirəm, mənə bir dolab verilsin, övladımın paltarları kloklarda qalıb. Sarafan kloklarda qalıb, o övladımın paltarlarını asam. Bir ana hər zaman başqa bir şeylə təsəlli tapa bilmirəm. Ancaq mən övladımın üstümə gəldiyi paltarlarla nəfəs alıram, mən onlarla yaşayıram. Mənə sözü bu oldu ki, eləyəcəyi nə lazımdır? Dedim Rövşən müəllim, mənə bir qabaq stolu, bir dolab, bir dənə də divan qoysun ki, gələn qonaqlarımın yanında, il dönümündə, ad günlərində, tədbirlərim olur, gəlib eləyənlərimə bir yəni, yaxşı olsun da gələn qonağımı yaxşı qarşılayım həmin otaqda. Mən oğlumun şəkillərin yığdığım otağa istədim, başqa heç yerə heç nə istəmədim. Mənə axırıncı bir də getdim qəbulunda olanda, mənə qayıtdı ki, sənə mənə nə tələbin var? Mən deyim, Rövşən müəllim, mən sənə yenə tələbim budur ki, başqa heç nə istəmirəm. Mənim bu dediklərimi al ver, mənə ay böyünləri filan filan heç nə istəmirəm. Yenə deyirəm, bu üç dənə şeyi səndən istəyirəm. Onları al ver mənə. Mənə qayıtdı ki, nədir bu gəlib dəqiqə başına mənə şeydirsiniz. Mənə ağlayı-ağlayı oradan yola saldı, gəldim. Gəldim, nəhayət ki, axırım da budur. Yəni, gördükləri iş də burada. Dirənin mənə deyir ki, sənə o boyda işlər görülüb, mənə nə iş görüb, hamısı göz qabağındadır.